insanın lap uşaqlığını aparır. Əsl uşaqları da götürüb şəhərdə gəzləsi havadır. Milli hidrometeorologiya xidməti də deyir ki, aprelin 18-i gecə 9-14 dərəcə isti, gündüz 21-26 dərəcə isti olacaq. Atmosfer təzyiqi 759 mm civə sütunundan 756 mm civə sütununa enəcək. Hava şəraiti dəyişkən buludlu olsa da, əsasən yağmursuz keçəcək. Səhər bəzi yerlərdə duman olacaq. Mülayim cənub küləyi əsəcək. Rayonlarımızda isə hava əsasən yağmursuz keçəcək. Mülayim şərq küləyi bəzi şərq rayonlarında arabir güclənəcək. Havanın temperaturu gecə 10-15 dərəcə isti, gündüz 23-28 dərəcə isti olacaq. Dağlarda gecə 5-10 dərəcə isti, gündüz 18-23 dərəcə isti olacaq. Havanın necə keçməyəndən asılı olmayaraq, içinizdəki uşaq daim xoşbəxt qalsın. Sümrül Hüseynova, Arif Əliyev, APA TV.